Bu mənim Mədiniyə ilk gəlişim idi. Axtardığımı hələ də tapa bilməmişdim. Amma Mədiniyə boşuna gəlmədiyimə əmin idim. İçimdəki axtarış hissi yorğunluğumu unutdurmuşdu. Həm yerliniz Malik İbn Ənəsin sorağı hər yerə yayılıb. Onun elmindən bəhrələnmək üçün gəlmişim. Malik İbn Ənəs Mədinənin məşhur alimlərindən idi. İmam Mədinədədir. Xoş xəbər olasan səni, qardaş. Nə vaxt gəl? Onun adını eşidən kimi ayıldım. Həmin gün həyatımda dönüş nöqtəsi oldu. Qəlbim rahatlıq tapa bilmirdi. Yuxularım ərişə çəkilmişdi. Son ümidim və gedəcəyim son qapı üzümə bağlanmışdı. Bu uzun ömrü boşuna yaşamışdım. Ayaqlarım getmirdi. Elə bilirdim, ürəyim də döyünmür.